bu əraziləri tələb etməyə hüququmuz var. Və Ermənistan təbii ki, bu ərazilərin Azərbaycanın məxsus olmasını qəbul edəcək. Çünki bilirik ki, Ermənistan baş naziri bu müharibə zamanı təbii ki, müəyyən dərəcədə müharibəni uduzmuş Rusiyaya qarşı müharibə parası deyil. Çünki Rusiya aparması üçün Ermənistan NATO-nun üzvü olmalıdır. Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü olduğuna görə o müqavilədən çıxmalıdır. Amma inanıram ki, Ermənistan bu qərarı verəcək. Ermənistan NATO-ya üzv olacaq və Ermənistan o əraziləri boşaldacaq. Çünki Ukraynanın taleyi, Moldovanın taleyi, Gürcüstanın taleyi göz qabağındadır. Ermənistan faktiki olaraq öz ərazisində Rus qoşunlarını saxlayır və faktiki olaraq gümrük ərazisində Rus qoşunlarını saxladığına görə Ermənistan sərbəst hərəkət eləyə bilmir. Sərbəst hərəkət edilməsinə imkan verilmir. Ona görə də Ermənistan məcburiyyət qarşısında Soçi və Moskva görüşünə getmək məcburiyyətinə qalmışdı. Mən buradan həmin o millət vəkillərinə və jurnalistlərə sual verirəm. Bu Soçi görüşünün Azərbaycan üçün hansı uğurlu tərəfi ola bilər? Moskva görüşünün hansı uğurlu tərəfi ola bilər? Azərbaycan əraziləri faktiki olaraq bir dövlətdən başqa dövlətin müstəmləkəsinə çevrilir. Və həmin görüşlərin də ev sahibi Rusiyadır, Azərbaycan deyil. Azərbaycan öz ölkəsində bu görüşü keçirsəydi, bəlkə də mən bu görüşün uğurlu və yaxud uğursuz olması ilə bağlı bir mübahisələr edərdim. Amma faktiki olaraq biz öz ərazilərimizi itirmişik. Zaten biz o ərazilərimizi hərbi əməliyyat keçirməmişik. Nə Xankəndi, nə Əsgəran, nə Xocavənd, nə Xocalı, nə Ağdərə ərazisini azad edə bilməmişik. 366-cı alay olduğuna görə azad eləməmişik. Və biz belə bir çıxılmaz vəziyyətdə qalmışıq və biz çıxış yolunu müxalifətlə dialoqda görməliyik. Cənab Prezident İlham Əliyev təklif edərdim ki, bütün müxalifət partiyalarını bir araya toplasın, Prezident administrasiyasını da qəbul eləsin və onlarla məsələni müzakirə eləsin. Çünki başqa çıxış yolu yoxdur. Biz qərbə inteqrasiya etmək istəyiriksə, birinci növbədə birbaşa prezident tərəfindən bu təşəbbüs göstərilməlidir. Necə ki, Ulu Öndərimiz Heydər Əliyev bu təşəbbüsləri dəfələrlə həyata keçirib və parlamentdə təmsil edən deputatlarla birlikdə, ana müxalifət liderləri ilə birlikdə bu məsələ müzakirə edilməlidir. Bu məsələnin həlli necə görürsünüz? Bu təklifi onlardan almalıdır və başqa çıxış yolumuz yoxdur. Əgər nə qədər ki, bu dialoqlar olmayacaq, Azərbaycan o torpaqları ala bilməyəcək. Çünki bunun hüquqi zəmini olmalıdır və qarşı tərəf ana müxalifət liderləri təbii ki, rəsmi olaraq Xalq Cəbhəsi və Müsavat Partiyasının mövqeyi odur ki, bu ərazilər Rusiya tərəfindən işğal olunub və faktiki olaraq Ermənistandan alınıb Rusiyaya verilib. Rusiya tərəfi artıq bu əraziləri rəsmi olaraq hərbi bazasına çevirib, hərbi kontingentinə çevirib və müqavilənin şərtlərində də bunlar hamısı öz əksini tapıb. Və biz belə etməliyik ki, biz bu işğaldan azad edilməliyik. Çünki biz dövlət müstəqilliyimizi 30 ilə yaxın qoruyub saxlamışıq. Lakin BMT-nin qətnamələrinə görə Rusiya tərəfi öz qoşunlarını çıxarmır və Azərbaycan ərazilərini işğalda saxlayır. Ukraynanın Donetskində, Krımında, Donbasında, Gürcüstanın Abxaziya və Osetiya ərazisində və Moldovanın Dnestryana ərazisində Rus qoşunlarını saxlayır, işğal altında saxlayır. Və demokratiya samiti də Gürcüstan və Ermənistan üçün bəlkə də uğurlu bir tərəf ola bilər. Çünki Ermənistan tərəfi bu əraziləri boşalda bilər və bu beynəlxalq dəstəyini ala bilər və bu Azərbaycanın xeyrinə ola bilər. İnanın, demokratiya samiti Azərbaycan üçün çox uğurlu ola bilər. Çünki Azərbaycan da 30 ilə yaxın idi ki, öz torpaqlarını işğala məruz qoymuşdur, işğal altında qalmışdır və biz bu məsələdə çox ümidli olmalıyıq. Amma düşünürəm ki, Fransa və nə qədər ki Amerika Rusiyanın yanında olacaq, Rusiyanın müttəfiqi olacaq, biz bu məsələni həll edə bilməyəcəyik. Ona görə də biz məsələdə biraz obyektiv davranırıq. Və bir şey qeyd edeyim ki, televiziya ekranlarında bir çoxları mən şahid oldum ki, Ermənistanı məsələyə qatırlar. Ermənistan artıq bu müqavilə ilə özünün təslimçi mövqeyini faktiki olaraq işğal etdiyi əraziləri, yəni Xankəndi, Xocalı, Xocavənd,
Əsgəran Ağdərə ərazisini boşaldır və verir Rusiyaya və bu faktiki olaraq Ermənistan tərəfindən bu təşəbbüs göstərilir. Çünki Ermənistan özü başa düşür ki, o ərazilər ona lazım deyil. O ərazilər BMT tərəfindən Azərbaycana aiddir. Azərbaycana məxsusdur və Azərbaycan ərazisidir. Ona görə də Ermənistan çox ağlı davranıb bu əraziləri Azərbaycana verəcək. Sadəcə olaraq Rusiya imkan vermir. Rusiya bu ərazilərin Azərbaycana qaytarılmasını razılaşmır müqavilə ilə. Faktiki olaraq bu ərazilər Rusiyaya təslim edilir. Ermənistan tərəfi bu təşəbbüsü göstərir. Yəni, bizim açımızdan bu uğursuzdur. Yəni, bizim açımızdan Ermənistan Azərbaycanın ərazisini Rusiyaya təslim edir, Rusiyaya verir və özü bu ərazilərdən çəkilir. Ermənistan artıq demokratiya və Avropaya inteqrasiya yolunu tutduğuna görə Ermənistan bəlkə də atacağı ən uğurlu addımlardan biridir. Azərbaycan üçün məqbul olan odur ki, öz azad elədiyi torpaqların beynəlxalq ictimaiyyət tərəfindən və Ermənistan mediasına düzgün çatdırılması və Ermənistan mediasına çatdırılmalıdır ki, bu ərazilər işğal edilməyib, Şuşa, Xocavənd rayonunun Azıq mağarası, Suqovuşan, Hadrut və Ağdam, Kəlbəcər, Laçın, Zəngəzur, Füzuli, Cəbrayıl, Qubadlı əraziləri, Zəngilan əraziləri Azərbaycana məxsus idi. Azərbaycan öz Rusiya hərbi kontingentin uzun illər 366-cı alayın işğal etdiyi ərazilərini azad edir. Və biz bunun müqabilində Tərtər, Gəncə, Bərdə, Goranboy, Xızı, Abşeron ərazilərimiz raket hücumlarına, Rusiya tərəfindən raket hücumlarına məruz qaldı və biz Rusiyanın təhdidi ilə üzrə qaldıq. Və biz bu müqaviləni, 10 noyabr müqaviləsini o müharibə şəraitində, Rusiya-Azərbaycan müharibəsi şəraitində müqaviləmizi alamış olduq və biz mediada bu cür təqdim eləməyi düzgün sayırıq. Niyə Rusiyanın adını çəkməməliyik ki? Axı bu hərbi kontingent Rusiyanın faktiki olaraq hərbi müdafiə nazirliyi Azərbaycanla müharibəyə başlayıb və Rusiya qarışmayıb. Rusiya hərbi qüvvəsi ilə qarışıb, hərbi gücü ilə qarışıb. Birinci Qarabağ müharibəsində də elə olub, ikinci Qarabağ müharibəsində elə olub. Axı Rusiya SSR-i deyil ki, hansı bir şəkildə Ermənistanın konkret desək birbaşa Rusiya Azərbaycanla müharibə aparsın. Və BMT-nin qətnamələrinə görə biz bilirik ki, Rusiya bu əraziləri 366-cı alaydan işğal edib və biz elə etməliyik ki, hətta bu alay bilirsiniz ki, Bakıda 1993-cü ilin mayın 25-də Prezident Əbülfəz Elçi bəy tərəfindən çıxarıldı və Azərbaycanın həm dövlət müstəqilliyi və demokratik inkişafı Azərbaycanın bu müqavilə ilə xüsusilə 25 mayda Rusiya ilə Azərbaycan arasında Boris Yeltsin ilə Əbülfəz Elçi bəy arasında imzalanan müqavilə ilə Azərbaycan-Rusiya münasibətlərinə yeni bir mərhələ verdi. Və bu müqavilə ilə Azərbaycan ilə Rusiya arasında dostluq münasibətləri qurulmuş oldu. Yəni, Qafqaz evi ideyası da Əbülfəz Elçi bəy və Məhəmməd Əmir Rəsulzadə tərəfindən ortaya qoyuldu. Lakin bu Qafqaz evi ideyasının gerçəkləşməməsinin səbəbi Rusiyadır və Rusiya Kürəkçay müqaviləsi ilə, Gülüstan müqaviləsi ilə, Türkmənçay müqaviləsi ilə, 31 mart soyqırımı ilə, 20 yanvar faciəsini törətməklə Azərbaycanın istiqlaliyyətini və ərazi bütövlüyünə böyük bir təhlükə yaratdı. Və biz bu müqavilənin Türkmənçay və Soçi görüşünün 10 noyabr sazişini ümumi təhlil eləyəndə gəldiyimiz qənaət odur ki, Azərbaycan ərazisində məsələ olub və burada Qarabağ məsələsi və fikir verirsinizsə İrəvan Naxçıvan yazılıb. Çünki Qarabağ artıq rəsmi olaraq 1805-ci il Kürəkçay müqaviləsi ilə rəsmi olaraq işğal olunub. Siz hardan belə uydurma aparırsınız ki, Qarabağ ərazisində Gülüstan müqaviləsinin, mən istəyərdim Gülüstan müqaviləsində sizə oxuyum. Gülüstan müqaviləsi 11 maddədən ibarətdir. 11 maddəni siz oxuyun. Birinci maddədə deyilir. İndiyədək Rusiya imperiyası və Qacar dövləti arasında mövcud olmuş düşmənçilik və narazılığa bu müqavilə ilə bugündən gələcək son qoyulur.
Qoy imperator Ələzrətləri bütün Rusiya hökmdarları ilə Ələhəzrət Azərbaycan şahı və onların vəliəhdləri, taxtların varisləri və qarşılıqlı olaraq yüksək dövlətlər arasında sülh, dostluq və xeyirxah anlaşma olsun. İkinci maddədə bir halda ki, hər iki tərəf yüksək dövlət arasında ilkin əlaqə